Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. Sərhəd görüşünün yeni detalları, müəmmalı ağ bina, foto. Azərbaycan Başnazirinin müavini Şahin Mustafayevlə Ermənistanın Başnaziri Miguel Qriqoryanın dünən Qazaxıcıvan, Karvansaray sərhədində baş tutan görüşündə müəyyən razılaşmalar əldə olundu. Bu razılaşmaların praktiki müstəvidə işləyəcəyi hələ də sual altında olsa da, sərhəddə yaşayan erməni əhalisi ümidlidir. Publikaz xəbər verir ki, Azadlıq Radiosunun erməni xidmətinin çəkiliş qrupu görüşün keçirildiyi ərazidə olub, erməni əhalisi ilə danışıb. Erməni əhalisi bildirib ki, onları anklavlar məsələsi maraqlandırsa da, rəsmi məlumatda bu haqda heç nə ilə rastlaşmayıblar. İndi sərhədi müəyyən etsələr, ortaq mövqe tapa bilərik. Bizim əkin sahələri var, istəsələr tərk edə bilərik, əvəzində başqa yerdən versinlər. Vaxtilə azərbaycanlılarla mehriban şəraitdə yaşayırdıq, sakinlərdən biri deyib. Yerli sakinlərin dediyinə görə, əvvəllər görüşlər sərhəddəki ağ binada baş tutub. Ora əsirlərin dəyişdirilməsi, atəşkəslə bağlı razılaşmalar və digər məsələlərin müzakirə yeri kimi tanınır. Dünənki görüşün ermənilərin ağ bina adlandırdıqları yerdə keçirilib-keçirilmədiyi isə məlum deyil. Ermənilər danışır ki, İcevan sərhədində abadlıq işləri aparılır, eyni adablıq işlərinin Qazaq tərəfdən də həyata keçirildiyini müşahidə edirlər və düşünürlər ki, bütün bu işlər yolların tezliklə açılmasına hazırlıqdır. Hərçənd, bu haqda heç bir rəsmi məlumat yoxdur. 4 kənd qaytarılır, digər 4 kənd güc yolu ilə alınacaq. Delimitasiya prosesində Azərbaycanın əsas tələblərindən biri Qazaxın işğal altında qalan 7 kəndi və Sədərəyin Kərki kəndinin qaytarılmasıdır. İlkin mərhələdə Qazaxın kəndlərindən 4-ünün qaytarılması daha real görünür. Bunu Axaraza açıqlamasında siyasi şərhçi Asif Nərimanlı deyib. Onun sözlərinə görə anklavlarla bağlı məsələ müəyyən qədər spesifikdir. Anklav olan Kərki, eləcə də Qazaxın Sofulu, Yuxarı Əskipara və Bərxudarlı kəndləri qaytarılarsa, Ermənistan Azərbaycanın bu kəndlərə çıxışı üçün dəhlizlər verməlidir. Bu dəhliz verilərsə, təhlükəsizliyin necə qorunacağı da sual altındadır. Bu baxımdan anklavlarla bağlı məsələ ciddi müzakirə olunmalıdır. Siyasi şərhçi qeyd edib ki, Ermənistan bu çətinlikləri irəli sürərək barter təklifi ilə çıxış edir. Nikol Paşinyan son açıqlamalarında bunu elan etdi. Təklifi belədir ki, başkənd Azərbaycanda qalsın, 4 kəndimiz isə Ermənistanda. Burada başkənd iddiası prosesi yenidən dalana dirəyə bilər. Çünki bu ərazilər Azərbaycana məxsusdur, SSRİ dövründə Ermənistana verilib. Azərbaycan Paşinyanın iddia etdiyi barter məsələsi ilə razılaşmır. Nərimanlı hesab edir ki, işğal altında qalan 4 kəndin azad edilməsi 2 ssenari üzrə mümkündür. Birincisi, delimitasiya prosesində Qazaxın anklav olmayan 4 kəndi, Bağanis Ayrım, Qızıl Hacılı, Aşağı Əskipara və Xeyrimli, qaytarılır, anklavlar məsələsi sonra müzakirə edilir. Sülh müqaviləsi imzalansa belə, bu məsələni sonrakı müzakirəyə saxlamaq olar. Misal üçün, bugün Azərbaycan və Gürcüstan sərhədində də delimitasiya olunmamış ərazilər var, yəni Ermənistanla sülh bağlasaq da, anklavlar üzrə danışıqlar davam edə bilər. İkinci ssenari məsələnin hərbi müstəvidə həllidir. Azərbaycan bunu istəmir, lakin Ermənistanın sərgilədiyi təxribat yanaşma, eləcə də bölgədə yeni eskalasiya yaratmaq istəkləri fonunda hadisələrin bu istiqamətdə inkişafı istisna edilməməlidir, o deyib. İrəvanın Qarabağdan sonra yanaşması, Markedonov. Qarabağdan sonra Rusiya-Ermənistan münasibətləri çətin sınaqlardan keçir. Bu münasibətlər əvvəlki kimi olmayacaq. Lakin Rusiyanın Cənubi Qafqazdan çıxarılması ilə bağlı nəticə çıxarmağa da tələsmək lazım deyil. Çünki bu region Rusiyanın cənub bölgələrinin təhlükəsizliyi üçün xüsusi əhəmiyyət kəsb edir. Düzdür, o da həqiqətdir ki, Rusiyanın postsovet Avrasiyasının ən təlatümlü hissələrindən birində mövcudluğunun konfigurasiyası dəyişir. Axaraz xəbər verir ki, bunu Rusiyalı ermənipərəst politoloq Sergey Markedonov deyib. Ermənistanın baş naziri KTMT-nin Minsk sammitində iştirak etmədi. Onunla yanaşı, Nikolun ən yaxın silahdaşları Mirzoyan, o cümlədən Qriqoryan və Papikyan təşkilatın müvafiq struktur bölmələrinin iclaslarında iştirakdan imtina etdilər. Ermənistanın media məkanında isə KTMT-yə yumşaq desək üstünlük verilmir. Söhbət həm ənənəvi mediadan, həm də sosial şəbəkələrdən gedir. Eyni zamanda belə bir his var ki, İrəvan münasibətlərdə dərinləşən uçuruma hazır deyil, ən azı hələlik.
Payızın son günündə Rusiya Prezidentinin mətbuat katibi Peskov bildirib ki, Paşinyanın Rusiyanın şimal paytaxtında MDB-nin qeyri-rəsmi sammitində iştirakı gözlənilir. Putinin köməkçisi Uşakov da oxşar şəkildə danışmışdı, o bildirib. Markedonov qeyd edib ki, Avrasiya İqtisadi İttifaqı sammiti də Sankt-Peterburqda keçiriləcək və məhz burada İrəvanın Qarabağdan sonra yanaşmalarında konfigurasiya dəyişikliyi planlaşdırılır. Əgər Ermənistan rəhbərliyi KMT-yə soyuqqanlı, bəzən də bilərəkdən nümayişkərana münasibət bəsləyirsə, deməli, ay tamam başqa hekayədir. Paşinyan gəlib gəlməyəcəyini bilmirəm, hələ qərar verilməyib, amma Ermənistan bu sammitdə iştirak etməlidir. Çünki biz AİYə sədrliyi öz öhdəmizə götürürük, bunu Ermənistan parlamentinin spikeri Simonyan deyib. Çətin ki, belə yüksək rütbəli dövlət xadimi bu vəziyyətdə sıradan bir spoilerə çevrilsin. İrəvan Moskvanın təhlükəsizlik zəmanətlərinə açıq şübhə ilə yanaşır, amma Rusiya və Avrasiya İqtisadi İttifaqı digər tərəfdaşlarla iqtisadi inteqrasiyanı nəinki saxlamaq, bəlkə də dərinləşdirmək perspektivləri barədə düşünür. Lakin müttəfiqlər arasında münasibətlərdə hansı yeni konfigurasiyalar yaransa da, köhnə problemlərin qarşısını almaq mümkün deyil. Münasibətlərin şəxsi kimyasının əhəmiyyətini nəzərə alsaq, Rusiya prezidenti ilə Ermənistanın baş naziri arasında söhbət vəziyyəti sakitləşdirə və onu daha konstruktiv istiqamətə apara bilər, hətta keçmişə tam qayıtmaq mümkün olmasa belə. Müharibə başqa bir ölkəyə sıçradı, İsrail bu ölkənin hərbi obyektini vurdu. Müharibə başqa bir ölkəyə sıçradı, İsrail bu ölkənin hərbi obyektini vurdu. Qəzzada atəşkəs sona çatdıqdan sonra hücumlarını bərpa edən İsrail Yəmənin paytaxtı Sənada İranın dəstəklədiyi Husi milislərinə məxsus hərbi obyekti vurub. Səudiyyə mediası partlayışın hava hücumu nəticəsində baş verdiyini bildirsə də, yüksək rütbəli Husi rəsmisi partlayışın köhnə sursatların partlaması nəticəsində baş verdiyini iddia edib. Turkustanaz xəbər verir ki, İsrail və Həmas arasında əsir razılaşması çərçivəsində noyabrın 24-cü cümə günü saat 8:00-da qüvvəyə minən humanitar fasilə bugün səhər saatlarında başa çatıb. Humanitar fasilə başa çatdıqdan sonra İsrail ordusu bu dəfə başqa bir ölkəni hədəfə alaraq Qəzza zolağına hücumlarını bərpa edib. İsrail döyüş təyyarələri ilə Yəmənin paytaxtı Sənada İranın dəstəklədiyi Husi milislərinə məxsus hərbi obyekti vurub. Qəzzada 7 gündür davam edən müvəqqəti atəşkəs bugün səhər saatlarında sona çatarkən İsrail ordusu bölgəyə hücumlarını bərpa edib. Xan Yunusu hədəf alan İsrail ordusu 54 fələstinlini qətlə yetirərkən bölgədən gələn xəbər hər kəsi narahat edib. Səudiyyə Ərəbistanının Əl-Hədəs televiziyasının xəbərinə görə İsrail Yəmənin Sana şəhərində İranın dəstəklədiyi Husi milislərinə məxsus hərbi obyekti vurub. Səudiyyə mediası partlayışın hava hücumu nəticəsində baş verdiyini bildirsə də, yüksək rütbəli Husi rəsmisi partlayışın köhnə sursatların partlaması nəticəsində baş verdiyini iddia edib. Ukrayna artıq qərb mediası üçün maraqlı deyil. Bunu Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Mariya Zaxarova öz Telegram kanalında yazıb. O bildirib ki, qərb mediası artıq Ukrayna ilə hətta anti-Rusiya təxribatları formasında belə maraqlanmır. Sergey Lavrovun Skopyedəki mətbuat konfransı təxminən 1,5 saat davam edib. Qərb mediası artıq Ukrayna ilə maraqlanmır, hətta anti-Rusiya təxribatları formasında belə. Mövzunu, Ukrayna mövzusunu söndürüblər. Amma biz Zelenskini rahat buraxmayacağıq, deyə Zaxarova yazıb.